Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bizim gec ana olmağımız artık çekili olmağımız bağlayırdı. Tünzalə mədə kiçiltmə əməliyyatı etdirdi, arıqladı. Sağlamlığına görə bunu etdi, amma mən bunu etməyə düşünmürəm. Axşam az xəbər verir ki, bu sözləri aktrisa Xuraman Əlizadə Elgizlə izlə verilişində deyib. O, bir neçə gün əvvəl dünyasını dəyişən əməkdar artist Tünzalə Əliyeva haqqında danışıb. Xuraman Əlizadə bildirib ki, Tünzalə ağır halda ola-ola çəkilişlərə gəlib. Onun dünyasını dəyişməyini gözləmirdik. Düşünürdüm ki, sağalacaq. Düşünmürdüm, dünyasını dəyişə bilər. Çox güclü idi. Çəkilişlərə gələndə ayaqlarında problem yaranmışdı. Ötüşdürürdü. Amma səsi də batdı. Səsin batması bir aktyor üçün pis idi. Deyirdi ki, istəyirəm, qızımla çox vaxt keçirim. Bilmirəm, harada qırılacaq. Mənə yazdı, halallıq istədi. O mesajı saxlayacağam. Verilişdə daha sonra əməkdar artist Dilarə Əliyevanın Tünzalə ilə son yazışması nümayiş olunub. Qeyd edək ki, Topuş bacı ləqəbli aktrisa ağır xəstəlikdən vəfat edib. Allah rəhmət eləsin.